Bəy, əlbəttə ki, bu ciddi hadisədir. Söhbət dünyanın ən nüfuzlu, ən güclü dövlətinin 10 senatorunun və 48 kongresmeninin birlikdə açıq məktubundan gedir. Onlar dövlət katibinə xahiş edirlər ki, Azərbaycanla apardığı dialogda sərt və prinsipial olsun və bu məsələlərə nail olsun. Hansı məsələlərdən söhbət gedir? İlk növbədə Azərbaycanda 300-dən artıq siyasi məhbusun azad edilməsindən söhbət gedir. Bu tələb olunur. Kongresmenlərin kollektiv məktubunda Azərbaycanla Ermənistanın arasında sülhün imzalanmasının sürətləndirilməsi və bu baxımdan da Azərbaycana təzyiq göstərilməsi tələb olunur. Çox təəssüf ki, bunu da mən vurğulamalıyam. Deməli, bu kongresmenlərin arasında erməni diasporası ilə çox yaxınlığı olan və bu yaxınlığı bilinən kongresmenlər də var. Ona görə də mətnə bir sıra həqiqətə uyğun olmayan məqamlar da əlavə edilib. Məsələn, orada Azərbaycanda Qarabağ ərazisində etnik təmizləmə iddiaları və buna bənzər başqa obyektiv olmayan müddialar da var, hansını ki, mən də qınıyıram. Yəqin ki, Azərbaycan hakimiyyəti bütün təbliğatını o müddiaların üzərində quracaq və yeri gəlmişən görürsünüz, erməni diasporası hamıya mani olur. Əslində, biləsiniz ki, erməni diasporası Ermənistan hökumətinə də qarşıdır. Deməli, indi Ermənistanda 3 qüvvə real olaraq mövcuddur. Paşinyan və onun hökuməti, hakimiyyəti, Rusiya yönümlü müxalifət, bir də erməni diasporası. Çox təəssüf ki, erməni diasporası da Rusiya yönümlü daxili müxalifətlə birlikdə Qarabağla bağlı mübahisələrin bitməsini istəmir. Deməli ki, indi mən onun üzərində uzun dayanmaq istəmirəm, bunun psixoloji və siyasi sayr kökləri nə ilə bağlıdır. Amma indi onlar əslində Paşinyana da təzyiq edirlər. Onlar istəmirlər ki, Qarabağla bağlı mövzular bitsin və onların təsirləri var, real təsirləri var və onlar bu təsirlərdən istifadə edirlər. Amma bunu açıq demək lazımdır. Əgər Azərbaycanda insan haqları ilə bağlı belə acınacaqlı vəziyyət olmasaydı, əgər məsələn ABŞ-ın dövlət katibinin hər 3 aydan bir Azərbaycanın dövlət başçısına zəng edib deməsinə baxmayaraq ki, Azərbaycan öz beynəlxalq öhdəliklərini yerinə yetirməlidir və siyasi məhbuslar azad edilməlidir. Amma Azərbaycan hakimiyyəti bunu etmirsə, o zaman Azərbaycan hakimiyyətinə qarşı bütün tənqidlər başlayır legitimləşməyə. Bax, özünüzü bir Amerikalının, bir İngilisin, bir Almanın, başqa bir Avropalının yerinə qoyun. Siz mütəmadi olaraq xəbər eşidirsiniz ki, Azərbaycan hakimiyyəti öz müxalifətlərini, müxalifətdə olan siyasi qüvvələri şərliyib həbs edir. Və bu bir həqiqətdir. Hətta vəkillər onların hüquqlarını müdafiə etdiyi üçün onlar belə repressiyaya məruz qalır. Gənc qızlar korrupsiyanı araşdırdığına görə repressiyaya məruz qalır. Gənc iqtisadçı alim ağır repressiyaya məruz qalır. Hər iki əlləri iflic olan Famil Xəlilov kimi birinci qrup əlil belə repressiyaya məruz qalır. Sizdən nə təsəvvür yaranır? Deməli, qəddar və hüquqa hörmət etməyən bir hakimiyyət var. Və siz oxuyursunuz ardınca ki, çoxsaylı etibar elədiyiniz beynəlxalq təşkilatlar deyir ki, bu ölkədə məhkəmə hakimiyyəti də yoxdur, o da repressiyaya xidmət edir. Hüququn üstünlüyü heç yoxdur. Parlamentarizm məhv edilib, orada kimsənin ixtiyarı yoxdur ki, birinci şəxsin dediyinə əleyhinə nəsə danışsın, bunu da oxuyursunuz. Siz onu da oxuyursunuz ki, bu ölkədə seçkilər biraz əvvəl danışdıq. Monarxiyanın möhkəmlənməsinə xidmət edir. Hətta konstitusiya dəfələrlə bir ailənin hakimiyyətinin möhkəmlənməsi üçün dəyişdirilir. Bütün seçkilər istisnası olaraq saxtalaşdırılır. Bunu da oxuyursunuz. O cümlədən siz işgəncələr haqqında məlumatları oxuyursunuz. Siz oxuyursunuz ki, məsələn, Avropa Şurası ilə indi Azərbaycan hakimiyyəti arasında son mübahisənin əsas mövzularından biri də Avropa İşgəncələr Əleyhinə Komitənin Azərbaycana buraxılmamasıdır. Yəni, burada öz vətəndaşına işgəncə verir, amma İşgəncələr Əleyhinə Komitəni heç ölkəyə buraxmır. Yeri gəlmişkən, bu məsələnin ki, erməni məhbuslarla heç bir əlaqəsi yoxdur. Çünki biz hamımız bilirik ki, Azərbaycan hakimiyyəti işgəncəni yalnız azərbaycanlı deməli, məhbuslara verir. Erməni məhbuslara işgəncə verilməsi haqqında heç bir məlumat hələlik yoxdur. Heç beynəlxalq ictimaiyyətdə də yoxdur. Qızıl xaç gedib onları yoxlayır, belə bir şikayətləri yoxdur. Deməli ki, bu da beynəlxalq aləmi tərəfindən qəbul edilir ki, bunlar işgəncəyə də qadirdirlər. Yəni, bütün bunların hamısını mən sadə alamayım da, hər gün danışdığım mövzular. Azərbaycan hakimiyyəti necə qeyri-legitimdir, necə hakimiyyət saxtalaşdırılır. Bütün bunların hamısını siz bir Avropalı, bir Amerikalı kimi hər gün eşidirsiniz, oxuyursunuz.
O cümlədən laf tutaq ki, kongresmensiz, deputatsız, senatorsız. Və bunların arasından bir dənə də xətt gedir ki, bəs orada ermənilərə qarşı da ayrı seçkilik olub, etnik təmizləmə olub. Bu qədər doğrunun içindən bir dənə yalanı necə tapıb çıxartacaqsınız? Və xüsusən də o yalanın da yaxşı sponsoru var. O yalanın da arxasında duran ciddi bir qüvvə var. O da fürsət axtarır. Əslində, biz həm də buna görə deyirdik ki, Azərbaycanla Ermənistan arasındakı sülh tezləşməlidir. Əgər sülh olmayacaqsa, o zaman əks tərəfdə əlində olan vasitələrdən bizə qarşı istifadə edəcək. Əlində olan vasitə nədir? Onun diasporası güclüdür. Onun dünya siyasətinə təsiri Azərbaycandan güclüdür. Və onlar nə edəcəklər? Bir az da abartılı formada öz maraqlarını təqdim edəcəklər. Həm də bundan görə lazımdır ki, bu sülh prosesi ləngiməsin. Yaxşı, biz Türkiyənin Azərbaycandan artıq bu Azərbaycan-Ermənistan sülhünə fərqli yanaşdığını danışırıq. Bu bir faktdır. Gördünüz, axırıncı dəfə də İlham Əliyevin getmədiyi BMT baş məclisinə Erdoğan getmişdi və Türk evində Paşinyanla görüşdülər, Paşinyanın haqqında xoş mesajlar verdi və s. Yəni, Türkiyə bir mənalı şəkildə qeyd şərtsiz Ermənistanla sərhədlərini açıb münasibətlərini normallaşdırmaq istəyir. Niyə görə? Bir məqsəd əgər Ermənistanın Türkiyəyə bağlanması, Türkiyənin Cənubi Qafqazda daha böyük nüfuz sahibinə çevrilməsidirsə və Rusiyanın Cənubi Qafqazdan yola salınması, onun da yerini Türkiyənin doldurması məqsədidirsə, ikinci məqsəd də var. Bu illərin ərzində Türkiyə erməni diasporasının qərəzli kampaniyalarından çox çəkib, çox əziyyət çəkib. Nəhayət o işi də bitirmək istəyir. Yəni, Ermənistanla sülh olsa, ticarət olsa, münasibətlər yaxşılaşsa, onlar da başa düşürlər ki, deyir, 100 yeyənin olsun, bir deyənin olmasın. Onlar bilirlər ki, bu erməni diasporasının düşmənçiliyi Türkiyəyə nə qədər imic itkisinə başa gəlib, nə qədər problemlər yaşadırlar Türkiyəyə. Onlar bundan qutarmaq istəyirlər. Bizdə də o hiss olmalıdır. Bəli, indi Azərbaycan hakimiyyəti hiss olunur ki, hansı yolu seçəcək? Qabardacaqlar o məktubdakı ermənipərəst cümlələri, o 300-dən artıq məhbusun azad edilməsi tələbi qalacaq arxa planda. Yaxşı, sən belə patriotsan, Azərbaycan sevərsən, sən götür o 300-dən artıq məhbusu azad elə, ondan sonra bu etnik təmizləmə ilə bağlı iddiaları qabardan da sən haqlı ol. Zaten biz də onsuz da bunu deyirik də. Görürsünüz ki, bizi də dünyada eşidirlər. Biz də bunu açıq-aşkar deyirik ki, biz öz torpaqlarımızı azad etmişik. Bir həftə bundan qabaq ekonomistə çıxan yazımda necə yazdı? Azərbaycan 90-cı illərdə işğal edilmiş torpaqlarını azad etdi. Bizim də mövqeyimiz budur zaten. Azərbaycanda erməni etnik təmizləməsi olub, olmayıb. Biz bunu zaten deyirik. Əgər ölkədə sən işgəncəni aradan qaldırsan, siyasi məhbusları azad edəsən, müxalifətə düşmən kimi yanaşmağı dayandırsan, bütün ölkədəki bu hüquq pozuntuları ilə bağlı indi olan o ittihamları aradan qaldırsan, bircə qalsa ortalıqda həmin o ermənipərəst mövqeylər, onu da bizim bütövüşdə hamımızın bircə mövqeyimizi dünya qəbul edəcək. Zaten o söhbət yox idi ki, necə vaxtdır. İndi nəyə görə yaranır? İki səbəbdən yaranır. O söhbət indi zəmin yaranıb, həmin o erməni diasporası özünün o provokativ, təxribatçı ideyalarını bu beynəlxalq sənədlərə salmağına indi zəmin yaranır. O zəmin kim yaratdı? Siz yaratdınız. Siyasi məhbusların sayını 2 ildə 2 dəfə artırmaqla. İndi dünyada harasında var ki, 10 milyonluq ölkədə 300 nəfərdən artıq məhbus olsun? Hər milyona 30 nəfərdən artıq məhbus olsun? Dünyada neçə ölkə var belə? Məhz bunu siz yaradınız Azərbaycanda. Neçə ölkə var ki, dünyada rəsmən işgəncə əleyhinə komitə ilə əməkdaşlıqdan imtina edəsin? Öz vətəndaşımdır, yaxşı eləyirəm, işgəncə verirəm deməkdir də bu. Əgər sən yaxşı eləyirəm, öz vətəndaşıma işgəncə verirəm deyirsənsə, o zaman ermənipərəstin də sözünə inanan tapılır. Çünki sən öz vətəndaşına bunu edirsənsə, sən Qarabağ qazisinə bunu edirsənsə, sən Qarabağ üçün vuruşmuş hərbçinə bunu edirsənsə, təbii ki, orada birileri də düşünür ki, səhvdir. Amma düşünür, düşünmək üçün imkanlar yaradır onda ki, yaxşı bu Qarabağ üçün vuruşan öz vətəndaşına belə divan tutubsa, bəs o əlində silah Azərbaycanla vuruşan adama divan tutmaz, o da belə düşünür də. Deməli ki, bunun hamısının arxasında səhv siyasət durur. Əgər o səhv siyasət aradan qalxsa, o zaman Azərbaycana qarşı belə beynəlxalq təzyiqlər də olmaz. İndi Azərbaycan hakimiyyəti oturub yaxşı düşünməlidir. Onun ilk verdiyi və verəcəyi instinktiv reaksiyanı mən güman edirəm. Nə deyəcəklər? Bu ermənipərəstlərin mövqeyidir, biz bunları rədd edirik, biz bunları saymırıq və s. və ilaxır.
Ve ne olacak? Azerbaycan bütün o büyük demokratik dünya ile daha da ciddi konfrontasiya gelecek. Bakın, söhbətimizin əvvəlini biz neyle başladık? Narışkin, Rusiyanın xarici kəşfiyyat rəhbəri, Azerbaycan'da bir yerde olduğunu, Azerbaycan'da özünü evindeki gibi hissedildiğini bütün dünyaya beyan edir ve Azerbaycan'da tədricən Rusiyanın ritorikasına geçir, Belarus'un ritorikasına geçir ve netice itibariyle ne olur? Azerbaycan dünyadan koparılır. Əvəzində ne olur? 4 yıl bundan qabaq hərbi cəhətdən məğlub elədiyimiz Ermənistan o sivil dünyaya qovuşur və o sivil dünyanın hesabına iqtisadiyyatını bərpa edir, diversifikasiya edir, enerji problemlərini həll edir. Baxın, həmin o bizim indi haqqında danışdığımız 58 kongresmenin və senatorun məktubunda xüsusi olaraq Blinkinə yazılır ki, Ermənistana kömək edin, o Rusiyadan ayrılır, amma Rusiyanın enerji resurslarından demək, ehtiyacı var. Onlara o məhkumdur. Ona görə də Ermənistana kömək edin ki, özünün bərpa olunan enerji resurslarını yaratsın ki, Rusiyanın asılılığından xilas olsun. Baxın, o qədər Ermənistan dost qazanır ki, bu siyasəti ilə. Demək, bizim itirdiyimiz hər bir dövlət Ermənistanın müttəfiqinə çevrilir. Və nəticə etibarilə nə olur? Böyük dövlətlər əlində sərmayəsi olan, texnologiyası olan, hərbi gücü olan, müasir silahı olan, diplomatik gücü olan dövlətlər olurlar anti-Azərbaycan, Azərbaycan hakimiyyətinin bu yanlış siyasətinə görə və olurlar Ermənistanın dostu. Sonra da bax belə bu şəraitdə Azərbaycanı qoyurlar bütün sivil dünyaya qarşı və bir müddətdən sonra da bu fakta çevriləndən sonra çıxıb başlayacaqlar vətən-millət söhbət eləməyə ki, bütün dünya bizə düşməndir, biz neyniyək? Bütün dünya Ermənistanın dostudur, biz neyniyək? Neyniyək? Despotik, qəddar bir hakimiyyətin ətrafında birləşək. Niyə görə? Çünki o öz hakimiyyətini qorumaqdan ötürü Azərbaycanı bütün dünya ilə münasibətlərini çorlayıb. Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır. Bu prosesləri izləmək lazımdır. Qonşuda baş verən kimi yox, öz taleyimiz kimi izləmək lazımdır və vətəndaş mövqeyi göstərmək lazımdır. Azərbaycan hakimiyyətinə qarşı beynəlxalq təzyiqlər artıb. Bəli, elə bugün biz Aşbadakı təzyiqlərdən danışdıq. Amerika Kongresindən gələn təzyiqlərdən danışdıq. Daha əvvəl Avropa Parlamentinin təzyiqlərindən danışırdıq. Başqa beynəlxalq təşkilatların, ATƏT-in, deməli, digər təşkilatların mövqeyləri göz qabağındadır. Bütün beynəlxalq medianın mövqeyi göz qabağındadır. Amma, əziz həmvətənlər, biz özümüz taleyimizə sahib çıxmasaq, biz oturub indi də, əvvəl məsələn deyirdik ki, beynəlxalq təşkilatlar bizim haqqımızı görmürlər, müdafiə etmirlər, ruhdan düşək, qapılaq özümüzə, ruhdan düşmüş vəziyyətdə mübarizə aparmayaq. İndi də yaxşı, dünya onsuz da görür, bizsiz də özü həll edir, yer ovqatına düşsək növbəti səhv eləmiş olacaq. Bizsiz heç kim heç nə həll edə bilməz. Biz özümüz olaraq, millət olaraq öz taleyimizə sahib çıxmalıyıq.